Tovuzun bir neçə kəndində, daha çox uşaqlarda parotit, yəni el dilində qulaq dibi xəstəliyi yayılıb. Xəstəlik 4 aydır ki, davam edir. Xəstəlik virus tipli olduğundan daha çox yayılma xüsusiyyətinə malikdir. Elə bu səbəbdən də xəstəliyin kökünü indiyədək kəsmək mümkün olmayıb. Məktəblərdə xəstəliyə tutulan şagirdlər ən azı 20-25 gün dərsə davamiyyətini dayandırıb. Xəstəlik ilk dəfə rayonun Aşağı Qurçu kəndində baş verib. İsmail Mürşüdov adına Aşağı Qurçu kənd tam orta və İmran Bayramov adına ümumi orta məktəblərində xəstəlik demək olar ki, kütləvi olub. 20-25 şagirdi olan bir sinifdə 14-15 nəfərdə bu xəstəlik özünü göstərib. Hər sinifdən 7-8 şagird artıq dərsə davamiyyətini dayandırıb. Yaranmış vəziyyət məktəbin müəllimlərini də narahat edir. Cəmi 446 şagirdi olan İmran Bayramov adına ümumi orta məktəbdə isə şagirdlərin 150-dən çoxu bu xəstəliyə yoluxub. Məktəb rəhbərliyi həm də qızılca xəstəliyinin yayıldığını qeyd edib. Xəstəliyin Qovlar şəhərinə yaxın İbrahim Hacılı və digər yaşayış məntəqələrində də yayıldığı bildirilir. Aşağı Qurçu kəndində yaşayan uşaq isə Qovlar şəhərində təhsil alan Ceyhunə Məmmədovanın ailəsində isə hazırda 3 uşaq bu xəstəlikdən əziyyət çəkir və onların 3-ü də həkim nəzarətindədir. Uşaqlardan biri isə təkrar bu xəstəliyə yoluxub. Aşağı Qurçu kənd həkim məntəqəsinin ailə həkimi Arifə Məmmədova epidemiyanın qarşısının alınması üçün tez-tez məktəblərdə və ailələrdə olduqlarını bildirdi və xəstəliyin yayılma səbəbini izah etdi. Həkim onu da bildirdi ki, xəstəliyin baş vermə səbəblərindən nəinki peyvəndlərin aparılmaması, eləcə də yoluxanların soyuq yerlərdə çox olmasıdır. Məmmədova Arifə, Aşağı Qurçu kənd həkim məntəqəsində ailə həkimi. Bu uşaqların vəziyyəti indiki hal-hazırda kafidir. Temperaturaları yoxdur, müəyyən limfa bəzlərində şişkinlik qeyd olundu. Kənddə ümumi vəziyyət bu infeksiya haradasa bir aydan çoxdur bizim kənddə yayılıbdır. Uşaqları bir-birinin izolyasiya eləmək lazımdır. Adətən də biz bunu yerinə yetiririk. Hansı orta məktəbdə oxuyan uşaqlar bu xəstəliyə tutulan zaman, bu infeksiya tutulan zaman biz onları izolyasiya eləyirik. Dərsə getmələrinə mane oluruq, dərsə getmirlər. Öz inkubasiya dövrü, xəstəlik inkubasiya dövrü keçəndən sonra tam hardasa 21 gün. Tam yaxşılaşandan sonra uşaqlar dərsə gedir. Dərsə gedən həmin uşaqlar da yəni maska ilə başqa uşaqları yoluxdurmamaq üçün maskadan istifadə edirlər. Ayrı bir də ki, bu uşaqları ümumiyyətcə valideynlərlə biz görüşəndə valideynlərə uşaqların həyat tərzinə diqqət yetirmələrini tələb eləyirik, xahiş eləyirik. İmran Bayramov adına Ümumi Orta Məktəbin Təlim Tərbiyə Sözü Direktorun müavini Hafiz Namazov. Noyabr ayının əvvəllərində biz bu halları müşahidə elədik. Amma xəstəliyin səbəblərini araşdıra bilmədiyimizə görə sahə həkimlə müraciət elədik. Artıq biz biraz gecikmişdik. Demək olar ki, gecikmişdik. Sahə həkimi bizə dedi ki, xəstəlik yolusu xəstəlikdir. Mütləq təcil edilmək lazımdır. Ona görə biz məcburən şübhələnmiş şagirdləri həkimə müraciət eləməli yönləndirdik. Bir ayın içində 150 şagirdimiz, demək olar ki, hər sinifdə mütəmadi 4-5-6 o xəstəliyə yoluxdular. Evdə də qardaş bacı ilə əlaqələr olduğuna görə, mühitdən də keçdi, əlaqələr olduğuna görə yoluxucu xəstəlik başladı. Davamiyyətimizə təsir elədi. Amma biz yenə buna baxmayaraq həmin şagirdləri əlavə məşğələlərə cəlb elədik. Hal-hazırda bu davam eləyir dərsdən sonra vaxtlarda. Həmin dərsləri proqramdan müəllimlərimiz yerinə yetirirlər.